Başlayaq. Məhəmməd Füzuli, Məni Candan Usandırdı qəzəli. Gəlin birinci qəzəlin özünü təhlil eləyək. Onunla bağlı sualları cavablandıraq. Ondan sonra keçək Füzulinin yaradıcılığına. Beləliklə, demək, mən birinci bu qəzəli oxuyum və söz bə söz, yəni misra misra belə deyək də izah eləyim nə deyir. Əslində o qədər də çətin bir qəzəl deyil. Yəni dili rahatdır. Beləliklə, qulaq asaq, müəllimlər, məni candan usandırdı qəzəli. Bilək ki, bununla bağlı nələri bilək, nələri yadda saxlamalıyıq, başladıq. Təbii ki, qəzəldir, bilirik ki, beyt şəklindədir və biz deyirik ki, qəzəllər əruz vəznində olur, heca vəznində olmur, əruz vəznindədir. Bir dəqiqə məsələdən uzaqlaşaq, belə deyək də, biraz ədəbiyyat nəzəriyyəsinə keçək və Sevinç müəllimə, qəzəlin qafiyə quruluşu necə idi? Biz demişdik axı. Yaxşı, gözəl məmə, qəzəlin qafiyə quruluşunu bilirsiniz? Aydındır. Ha, oldu, aydındır. Bəli, oldu. Baxın, birinci beytdə 2A, düzdür mü? Qalan beytlərdə B, A, C, A, Ç, A, D, A və s. Yəni, bu deməkdir ki, bir dəqiqə, Sevinç müəllimə, deyirsiniz ki, 2A birinci beytdə nə deməkdir? Nə deməkdir o? Təbii ki. Amma onda belə deyək, qəzəlin ilk beytində iki misra öz arasında qafiyələnir. Qalan beytlərdə isə birinci misra sərbəst buraxılır. İkinci misra birinci beytin axırıncı misrasının həm qafiyə olur. Bəli. Qulaq asaq müəllimlər. Məni candan usandırdı. Cəfadan yar usanmaz mı? Yəni, məni canımdan bezdirdi. Görəsən, verdiyi bu əzab-əziyyətdən, bu cəfadan yar usanmaz mı? Fələklər yandı ahimdən, muradım şəmi yanmaz mı? Burada mübaliğə var. Baxın, fələklər yandı ahimdən, burada mübaliğə var, yəni şişirtmə var. Güya adam elə bir ah çəkibdir ki, fələklər bunun ahından yanıb. Bəs niyə mənim arzumun, muradımın şamı yanmaz? Deməli, birinci beytin izahı nə oldu? Məni canımdan usandırdı, yəni yar, sevgili, məni bezdirdi, məni usandırdı. Bəs görürsən, özü mənə belə cəfa etməkdən usanmadı, bezmədi. Fələklər ahımdan yandı, bəs mənim arzumun şamı yanmadı. Bu birinci beyt. Qam bimarinə canan, dəvayı dərd edər ehsan. Neçin qılmaz mənə dərman, məni bimar sanmaz mı? Bax, burada ay müəllimlər, bimar xəstə deməkdir. Və indi burada belədir. Deyir ki, qam bimarinə canan, dəvayı dərd edər ehsan. Burada canan deyəndə bu ikinci beytdə Allahı nəzərdə tutur. Allahı nəzərdə tutur. Deyir ki, canan, yəni Allahı nəzərdə tutur. Bütün xəstələrin dərdinə dərman verdi, dərman bağışladı. Bəs nə üçün mənə dərman vermir? Bəs nə üçün mənim dərdimə çarə vermir, dərman vermir? Bəyəm məni xəstə sanmır? Bimar xəstə deməkdir. Yəni, bir növ belə deyək də, Allah Taala hamının dərdinə bir dərman edirsə, bəs mənim dərdimə niyə dərman eləmədi? Bəyəm məni xəstə sanmır? Yəni, beytin izahı belədir. Qəmin pünhan tutardım mən. Dedilər yarə qıl rövşən. Pünhan gizli deməkdir. Qıl rövşən də söylə deməkdir. Aç, aşkara çıxar, söylə deməkdir. Desəm ol bivəfa bilmən inanar mı, inanmaz mı? Deyir ki, mən öz qəmimi gizli saxlayırdım. Pünhan gizli deməkdir axı. Öz qəmimi gizli saxlayırdım. Mənə dedilər ki, mənə belə deyək də, məsləhət gördülər ki, sən dərdini yarına anlat. Ona de, bildir. Bilmirəm. Görəsən dərdimi ona desəm, o vəfasız. Baxın, Səhər desə ki, məni candan usandırdı qəzəlində. Lirik qəhrəman öz sevgilisini vəfasız adlandırır. Düzdür. Çünki orada dedi ki, desəm ol bivəfa bilməm, inanar mı, inanmaz mı? Yəni, görəsən o bivəfaya desəm, o etibarsıza desəm, mənim bu dərdimə inanar mı, inanmaz mı? Şəbi hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xəlqi əfxanım, qara bəxtim oyanmaz mı? Və burada şair deyir ki, deməli, hicran bilirsiniz da, ayrılıq deməkdir da, düzdür mü? Deyir ki, ayrılıq gecəsi canım yanar, ayrılıq gecəsi canım yanar. Tökər qan çeşmi giryanım, çeşmi giryan ağlar göz deməkdir. Onda burada deyir ki, ayrılıq gecəsində canım yanar və ağlayan gözlərimdən qan gələr, gözlərim qan tökər. Oyadar xəlqi əfğanım, yəni əfğan, ahım, naləm, xalqı oyadar.
Bəs niyə qara bəxtim oyanmasın? Qara bəxtim oyanmaz mı? Yenə də burada mübaliğədən istifadə olunubdur. Tökər qan çeşmi giryanım. Cua ki, gözündən yaş əvəzinə qan gələr. Eləcə də oyadar xəlqi əfğanım. Cua elə bir ah çəkər, elə bir nalə, elə bir fəryad qopardar ki, onun fəryadı bütün xalqı oyadar. Bəs qara bəxtim oyanmaz mı? Mən burada qara bəxt, indi biz bədii təsir ifadə vasitələri keçəcəyik. Qara bəxt burada nədir? Epitetdir. Epitetdir. Çünki biz nədərdir? Epitet inşallah keçəcəyik də. O söz birləşmələri ki, onun birinci tərəfinə sifətin sualın veririk. Yəni necə nəcür hansı. Amma məcazi mənadadırsa, deməli o epitetdir. Misal üçün, gəlin müqayisə eləyək. Qara saç, necə saç? Qara bəxt, necə bəxt? Biz qara saça epitet deyə bilmərik, çünki o həqiqi olan bir şeydir. Amma qara bəxt məcazi mənada olduğuna görə, necə bəxt, necə sualı verdiyimizə görə, sifətin sualını verdiyimizə görə buna ədəbiyyatda epitet deyirlər. Deməli burada qara bəxtin epitetdir. Sonra gül rüxsarinə qarşı gözümdən qanlı axar su. Həbibim, fəsli güldür bu. Axar sular bulanmaz mı? Burada nə deyir? Gül rüxsar, gül üzlü deməkdir. Da gül üzün. Deyir, sənin bu gül üzünə qarşı mənim gözümdən qanlı su axar. Həbibim, sevgilim deməkdir. Sevgilim, bu, fəsli güldür bu. Yəni, gül fəslidir. Axar sular bulanmaz mı? Axı, gül fəsli nədir? Yaz. Yazda da sular neyniyər? Bulanar. İndi bir dəqiqə. Bax burada gül rüxsar yadınızda qalsın. Yenə də epitetdir. Çünki gül üz. Necə üz? Gül üz. Məcazi mənada da axı. Bax burada gül rüxsar epitetdir. Bir də fəsli güldür bu. Fəsli güldür. Buna ədəbiyyatda metonimiya deyirlər. Bu metonimiyadır. Niyə metonimiyadır? Ad dəyişmədir metonimiya. Çünki burada bahar fəsli əvəzinə, bahar sözünün əvəzinə adını dəyişib və nə deyibdir? Deyibdir ki, gül fəslidir. Deməli, bu metonimiyadır. Bəli. Deyildim mən sənə mail, sən etdin əqlimi zail, mənə tən eyləyən qafil, səni görcək utanmaz mı? Deyir ki, mən sənə meyilli deyil idim, mən sənə meyilimi salan deyil idim. Sən mənim ağlımı başımdan çıxartdın, sən mənim ağlımı heç etdin. Yəni, mən özünə aşıq elədin da. Və deməli, bir dəqiqə, mənə tən eyləyən qafil, səni görcək utanmaz mı? Və qafil bilirsiniz da nədir? Bir xəbər deməkdir da, xəbərsiz deməkdir. Deyir ki, məni məzəmmət eləyən, tənə eləyən, yəni məzəmmət eləyən, məni qınayan o xəbərsiz insan, görəsən səni görcək utanmayacaq, yəni məni məzəmmət etməsindən utanmayacaq. Yəni belə deyək də, adətən bir eşqə düşəndə o birisilər danlayar da, görür dərdkəm çəkir, niyə belə eləyirsən, nə olub, əşi daha nə olmuşdu, bir qızdan ötürü bu qədər dərd çəkməyə dəyərmi? Hə, ona görə də belə bir şey də var ya, el arasında deyir ki, deyirlər ki, Galeyli çirkin olub. Belə deyirlər. Galeyli çirkin olub. Hə, və indi məzuna da deyirlər ki, sən onun nəyini sevirsən, dəyərmi? Yəni, bu nədir? Bunun nə görünüşü var? Nədir bu belə? Sən niyə bundan ötürü bu cür? Yəni, məzunanı da aldın, dəli oldun, çöllərə düşdün, səhralara düşdün. Deyir, indi bu, təbii ki, elə belə bir deyirlər. Elə belə bir sözdə deyirlər. Hə, o da deyirdi ki, gir məzununun gözünə, bax Leylinin üzünə. Təsəvvür edirsiniz, gir məzununun gözünə, bax Leylinin üzünə. Yəni, biz sevənlərin o qarşı tərəfi onun gözü ilə baxsaq, yəni, o gözəldir. Bizim üçün o gözəl olmaya bilər, amma o sevənin gözü ilə baxsaq, o bambaşqadır. İndi burada deyir ki, sənə görə məni məzəmmət edən o xəbərsizlər, məni təni edən o xəbərsizlər, görəsən səni görəndə utanmayacaqlar, yəni məni o danladıqlarına görə, məni təni elədiklərinə görə. Füzuli rindü şeydadır. Həmişə xəlqə rüsvadır. Rindü şeyda eşq dəlisi deməkdir. Həmişə xəlqə rüsvadır. Sorun, soruşun. Kim? Bu nə sevdadır? Bu sevdadan usanmaz mı? İndi burada nə deyir? Deyir ki, Füzuli heç bir şeydən çəkinməyən eşq dəlisidir. Həmişə də xalqın içində rüsvaydır. Eşqə tutul baxır, rüsvaydır. Və soruşun ki, bu nə sevdadır, bu nə eşqdir? Bu sevdadan, bu eşqdən bezməzmi, usanmazmı? Bax belə, məhəbbət mövzusunda yazılmış, dərin fikirlər ifadə edən bir qəzəldir. Məni candan usandırdı, qəzəli. İndi incələdik, gəlin çalışaq, bununla bağlı suallara cavab verək. Bu qəzəllə bağlı. Beləliklə başladım. Könül müəllimə, qəzəl, əruzun hansı bəhrindədir? Həzəc. Həzəc, bəli, təbii ki, Həzəc bəhrindədir bu qəzəl, Əruzun Həzəc bəhrindədir. Rəfqə müəllimə, Həzəc sözünün mənası nə idi?
Bəli. Bəli, gözəl cəhcəh, xoş avaz və s. bu mənaları verirdi. Düzdür. Aha, deyirəm ki, qulaq asdıq da qəzələ, düzdür mü? Məsələn, deyirəm ki, Qənirə müəllimə şeir lirik qəhrəmanın dilindən verilib. Bəli, lirik qəhrəmanın dilindən verilib. Yaxşı, deyirəm ki, Seyid müəllimə lirik qəhrəman eşqini gizli saxlayırdı. Saxlayırdı. Orada deyir ki, gəmin pünhan tutardım mən. Gəmin pünhan tutardım mən. Bəs deyir, mən gizli saxlayırdım. Bəli, lirik qəhrəman eşqini gizli saxlayırdı. Sonra başqalarının məsləhəti ilə sevgilisinə deyir. Çünki ona məsləhət gördülər ki, sevgilinə de. Düzdürmü? Yaxşı. Deyirəm ki, Lamiyə müəllimə, bu şeirdə bədii xitab da var. Xitabdakı müraciətdir da. Bəli. Necə? Əlbəttə var, əlbəttə var. İradənə, mən də Həbibim, fəsli güldür bu, axar sular bulanmaz mı? Bədii xitabdır da, yəni ədəbiyyatda olan təbii ki, bədii xitabdır. Qulağa sağ, müəllimlər. Sonra, yaxşı, sonra, gözəl müəllimə, deyirəm ki, aşiq gördüyü cəfadan o qədər bezir ki, yarının cəfa etməkdən bezməyəcəyinə inanır. Yəni, qəzəl incələdik, belə bir şeyə rast gəldik orada. Aşiq gördüyü cəfadan o qədər bezir ki, o qədər bezir ki, yarının cəfa etməkdən bezməyəcəyinə inanır. Oydu, oydu olmağına, amma yarının cəfadan bezməyəcəyinə inanırdı. O sual verir sadəcə. Görəsən deyir, bezmədi mi, usanmadı mı? O, bəli, o yarının cəfadan bezməyəcəyinə inanmırdı. Belə bir şey yox idi o qəzəldə. Sadəcə sual verirdi ki, görəsən mənə bu qədər dərd əzab verir. Bəs özü necə cəfa etməkdən bezmədi, amma bezməyəcəyinə inanır deyə bir şey yoxdur. Sonra Vəzifə müəllimə deyirəm ki, lirik qəhrəman saf, dərin məhəbbətlə sevən və sevgisi yolunda sonsuz əzab əziyyətlərə qatlaşan real aşiq obrazıdır. Bəli, bəli. Aha. Bəs yaxşı. Müəllimə, hansı beytdə belə deyək, ilahi məhəbbətin sədaları daha güclüydü? Hansı beytdə? Bəli, əla, bəli. Qan o bimarinə canan, dəvayı dərd edər ihsan. Neçin qılmaz mənə dərman, məni bimar sanmaz mı? Düzdür mü? Və burada o dediyimiz kimi o canan deyəndə bunu qıza aid eləmək təkcə kifayət eləməz. Axı orta dövrdən danışırıq. Axı orada ilahi eşqə daha çox önəm verirlər. Axı orada Füzulidəki belə deyək da, ümumiyyətlə orta dövr sənətkarların böyük əksəriyyəti Füzulidəki belə deyək, onların içində ən daha çox bu sufizmə meyilli bir sənətkardır. Ona görə də o sufizmin düşüncəsi işığında Allahı nəzərdə tutmuşdu canan deyəndə. Bəli. Təbii ki. Yəni bütün əgər insanların dərdinin dərmanını verən sənsənsə, bəs onda mənim dərdimə niyə dərman vermirsən? Sən bəyən məni xəstə sanmırsan? İki, ümumiyyətlə Füzulinin, ümumiyyətlə orta dövrdən danışırıqsa, orada məhəbbət daha çox ilahi məhəbbət nəzərdə tutulur. Amma bu indi mənim canımdan usandırdı qəzəldə məhəbbət mövzusunda deyə təbii ki biz bilirik ki bir oğlanın qızı olan məhəbbətindən söhbət gedir. Sadəcə real məhəbbətlə yanaşı, belə deyək də ilahi məhəbbət də var. Belə. Aha, belə. Deməli, canana münasibətində sufiyanə məhəbbətin də əlaməti var desək bu qəzəldə. Lamiyə müəllimə, bu doğru olar, yanlış olar? Təbii ki, var. Bəli, elə bayaq o dediyimiz beytdə. Aha, bəs yaxşı. Deyirəm ki, aşiq, səmimidir. Səmimidir. Könül müəllimə, düz dedim, səhv dedim. Yəni, səmimidir. Biz səmimi insan o insandır ki, hər şey olduğu kimi etiraf edir. Da, düzdür mü? Bəli, bu səmimidir. Bəs yaxşı, cəfakeşdir desək. Bəs yaxşı, desəm ki, birinci misradan sona kimi bu aşiqin ahı, naləsi, şikayətləri kəsilmir ki, kəsilmir. Birinci misradan sona kimi.
Təbii ki, bu da doğru fikirdir. Bəli. Aha. Sonra. Bəs yaxşı. Deyirəm ki, Rəfiqə müəllimə, aşiq məşuqənin cəfasından usanır. Deyirsiniz, usanır. Usanır müəllimə, usanır, usanır, usanır. Fəalinə baxın. Bəli. Məni candan usandırdı. Bəli. Bax, məşuqənin cəfasından usanır. Və ağının odu fələkləri yandırır. Gözlərindən adi su əvəzinə qanlı yaş axır. Sadəcə tutduğu yoldan dönmür. Önəmli olan budur. Usanır, bezir, amma qətiyyətlidir. Tutduğu yoldan dönmür. Bunun qətiyyətli obraz olmağı bizə hansı qəzəli xatırlatdı? Sığmazam. Orada da lirik qəhrəman, bəli, Sevinç müəllim, orada da lirik qəhrəman qətiyyətli idi. Tutduğu yoldan dönmürdü. Bax burada da nə qədər əzab əziyyət çəksə də, nə qədər o sevgilisinin o verdiyi cəfa bunu bezdirsə də, usandırsa da, sadəcə tutduğu yoldan dönmür. Amma məşuqənin cəfasından usanır desə, biz bunu doğru cavab kimi qəbul edək. Bəli. Aha, lirik qəhrəman bitkin obrazdır. Vəzifə müəllimə, doğru yoxsa yanlış? Harası nikbindir? Yazıq ah nalə eləyib fəryad qopar. Onun nəyi nikbindir? Bitkin obrazdır. Bitkin. Yəni biz oxuduq onunla bağlı, o qəzəli oxuyanda artıq biz onunla bağlı tam təsəvvür bizdə yaranır. Yəni bitkin obrazdır. Bəli. Yəni orada belə deyək də, o qəzəli oxuyanda artıq o lirik qəhrəmanla bağlı hər tərəfli bir anlayışımız olur və biz onu bir obraz kimi qiymətləndirməyə bacarıq. Təbii ki, bitkin obrazdır deyə bilərik. Aha. Sonra, Sevinç müəllimə, aşiqin ümidsizliyə düşməsində, tutduğu yoldan dönməsində məşuqənin cəfası mühüm rol oynayır. Aşiqin ümidsizliyə düşməsində, tutduğu yoldan dönməsində məşuqənin cəfası mühüm rol oynayır. Sizcə bu doğru yoxsa yanlış? Bəli, yolundan dönmür axı. Təbii ki, bu yanlış fikirdir. Çünki o yolundan dönmür. Bəli. Deyirəm ki, misal üçün, gözəl müəllimə. Bu qəzəldə, bütün beytlərdə daxili qafiyədən istifadə olunub. Yox, müəllimlər. Baxın, bu qəzəldə daxili qafiyədən istifadə olunub. Amma unutmayın, birinci beytdə yoxdur. Birinci beytdə yoxdur. Bax, bunu yadda saxlayın. Bəli, bax səhər desə ki, bax mənim canım qafiyə baxımından, daxili qafiyədən danışanda həmişə birinci misal olaraq mənim candan usandırdı qəzəlini nümunə göstəririk. Mənim candan usandırdı qəzəlində təbii ki, daxili qafiyə var. Məsələn, bax, qamu bimarinə canan, dəva-i dərd edər ehsan, neçin qılmaz mənə dərman, məni bimar sanmaz mı? Canan dərman, misranın ortasında, canan dərman. Deməli, bu daxili qafiyədir. Düzdür mü? Və yaxud da, deməli, şeydadır, sevdadır. Sonuncu beytə baxın. Mail, qafil. Düzdür. Ondan sonra, amma, məsələn, birinci beytə baxsanız orada yoxdur. Ona görə də ən düzgünü belə olar. Beytlərin əksəriyyətində daxili qafiyə var desək, yanılmarıq. Bu doğru cavab olar. Amma bütün beytlərdə daxili qafiyə var desə, bu səhv fikir olar. Bax, bunu yadda saxlayaq. Məni candan usandırdı qəzəli ilə bağlı. Aha. Sonra, deyirəm ki, Lamiyə müəllimə, şeirdə bir sıra alınma sözlər işlənsə də, şeirin dilinin anlaşılan olmasına mane olmur. Yəni, şeirin dili anlaşılır. Həqiqətən də. Həqiqətən də. Dilə yatımlıdır. Həm də ki, həm də ana dilində yazılır. Elə rahat olur bunu əzbərləmək. Çünki biz nədədir? O qədər də çox ərəb fars mənşəli sözlərə yer verməyibdir. Ona görə. Daha çox öz milli sözlərimizdir. Yəni, ana dilində yazılmış bir qəzəldir. Ona görə. Bəli. Bədbindir təbii ki, yəni nikbin deyil axı, o hansı xoş üz gördü sevgilisindən, yəni nikbin əhval-ruhiyyə yoxdur axı, adam eləcənə şikayət edir. Şikayət, amma bir şey də deyək da, ümitsizdir desə necə, bəs desə ki, lirik qəhrəman ümitsizdir. Ümitsiz deməyək. Ona görə ki, tutduğu yoldan dönməyi xəyalına gətirmir. İnsan ümitsiz olsa, qətiyyətli ola bilər. Yəni, görürsünüz mü, bu adam tutduğu yoldan geri dönmək heç xəyalına da gətirmir. Deməli, bunun bir ümidi var da ki, hə, ola bilər ki, belə. Yoxsa ki, elə daha ümidsiz olsa heç
deyərdi ki, hə, məsələn, fikrindən döndü, yolundan döndü. Amma deyir ki, lirik qəhrəman tutduğu yoldan dönməyi xəyalına belə gətirmir. Həmişə əsər oxuyanda özündən çox təhlilini oxuyun. İmtahanda əksər suallar təhlillə bağlı düşür. Sonra deyirəm ki, Qəndirə müəllimə, bu qəzəldə həm dünyəvi, həm də ilahi məhəbbətin sədaları güclüdür. Bəli, bəli, yəni sufiyanə görüşlər də var. Bu qəzəldə həm dünyəvi, həm də ilahi məhəbbətin sədaları güclüdür fikri. Təbii ki, bu səhv fikir deyil, bu doğru fikirdir. Bax belə, indi bu qəzəllə bağlı fikirlərimizi ümumiləşdirək, yekunlaşdıraq. Gəlin, biraz onun məzmun xüsusiyyətinə toxunaq, biraz da forma xüsusiyyətinə. Məzmun xüsusiyyəti ilə bağlı nə deyə bilərik, Rəfqə müəllimə? Yəni, məzmunu ilə bağlı nə deyərik? Bəli, məhəbbət mövzusundadır, bu məzmun xüsusiyyətidir. Lirik qəhrəmanın dilindən deyilir, məzmun xüsusiyyətidir, düzdürmü? Lirik qəhrəman eşqini gizlin saxlayırdı, sonra ona məsləhət gördülər ki, başqa atqa atsın, qıza danışsın. Bu da məzmun xüsusiyyətinə aid bir ifadələrdir, düzdürmü? Aha, aşiqə görə onu məzəmmət edənlər onun gördüyü gözəli görsələr, etdiyi hərəkətlərdən utanarlar. Sevinç müəllimə, bu doğru oldu, yoxsa yanlış oldu? Yox, belə bir fikir var Sevinç müəllimə o qəzəldə. Aşiqə görə onu məzəmmət edənlər, onun gördüyü gözəli görsələr, onun gördüyü gözəlliyi görsələr, hərəkətlərindən utanarlar. Var belə bir fikir? Bəli, çünki orada deyir ki, mənə tən eyləyən qafil səni görcək utanmazmı? Var, deyir. Mənə tən eyləyən qafil səni görcək utanmazmı deyir. Düzdür mü? Bəli. Sonra yaxşı, bu da onun məzmun xüsusiyyətinə aiddir. Məsələn, Lamiyə müəllimə deyirəm ki, lirik qəhrəman düşdüyü sevdaya görə tənə məzəmmət oxlarına düçar olur. Bəs var da. Bəs görmüşsün. Bəs deyir ki, məni məzəmmət eyləyənlər. Deyir, məni tənə eyləyən qafil. Görəsən, səni görəcək utanmazmı? Deməli, bunu kimsə tənə eləyirmiş da, düzdürmü? Deməli, bunu kimlərsə tənə eləyir ki, deməli, bu doğrudur. Lirik qəhrəman düşdüyü sevdaya görə tənə məzəmmət oxlarına düçar olur. Bəli, yaxşı, sonra, gözəl müəllimə, lirik qəhrəman öz əfqanı ilə camahtı oyadır. Amma qara bəxti oyanmır. Bəli. Düzdür. Və burada bir təzad var, hə, müəllimlər, ziddiyyət var, təzad var. Cəmaatı oyadır, amma bunun qara bəxti oyanmır. Bəli, düzdür. Bu da var, düzdür. Bəs yaxşı, vəzifə müəllimə, rədif əsasında adlandırılır bu şeir. Bəli, bəli. Elə ilk misranın adı ilə adlandırılır. Məni candan usandırdı. Rədif əsasında bu qəzəl adlandırıla bilməz. Bilməz, bəli. Sonra, məsələn, deyirəm ki, bəli, düzdür. Yaxşı, sonra, məsələn, Sevinç müəllimə, deyirəm ki, Füzuli özünü eşq dəlisi adlandırdı. Sonuncu beytdə, Füzuli rindü şeydadır. Füzuli eşq dəlisidir. Yaxşı, bəli. Bəs, Eşq dəlisidir. Məlumə, bəs desəm ki, şair, Sevinç müəllimə, bəli, Sevinç müəllimə, desəm ki, şair məktəbiyyətdə özünə xitab etdi. Adını çəkdi, amma xitab eləmədi. Bax, o dedi ki, Füzuli rindi şeydadır. Amma bu xitab deyil axı. Əgər o desəkdi, ey Füzuli, elə, deyərdik ki, hə, Füzuli özünə müraciət edib. Amma bu belə deyil axı. Bəli, özünə müraciət söz qəzərindədir. Burada özünə şair müraciət etməmişdir. Biraz da forma xüsusiyyətlərindən danışaq. Dedi ki, əruz vəzində yazılıb, bax, bu forma xüsusiyyətidir. Ondan sonra qəzəl janrındadır, forma xüsusiyyətidir. Beytlər şəklindədir, forma xüsusiyyətidir. Qafiyə quruluşu ilk beyt AA, qalanlarında BA, CA, TA və s. Bu da onun forma xüsusiyyətidir. Şeirdə mübaliğədən, bədii sualdan istifadə olunub. Bu da forma. Bəs desəm ki, bütün beytlərdə bədii sual var. Hamısında da var. Hamısında da var. Yaxşı, nə dedik? Bütün beytlərdə daxili qafiyə var.
Yəni birincidə yoxdur. Əksər beytlərdə daxili qafiyə var desə yanılmarıq. Bəli, düzdür. Aha, sonra qamı bimarinə canan dəva-i dərd edər ehsan deməklə şair məşuqəni, yəni real sevgilisini nəzərdə tutur desək. İlahi eşqi nəzərdə tutur. Bəli, Allahın nəzərdə tutur, ona müraciət edir. Bəli. Nə dedik gözəl müəllimə? Əruzun hansı bəhrində oldu? Baxın, əruzun həzəz bəhrində olması, daxili qafiyələrdən istifadə olunması, bədii sualdan istifadə olunması, mübaliğədən istifadə olunması, qəzəl janrında yazılması, qafiyə quruluşunu göstəririk, A, A, B, A. Bunlar hamısı məni candan usandırdı. Qəzəlinin forma xüsusiyyətinə aiddir. O məzmun xüsusiyyəti deyil. Keçəcəyik. Keçəcəyik müəllimə. İndi Allah qoysa nəzəriyyədə məzmun nədir, forma nədir, ətraflı danışacağam, onda çox rahat olacaq. Hələ ki hər əsərlə bağlı desək bu məzmuna aiddir, bu formaya, istərsəniz çox şey yadımızda qalır. Forma nədir? Onun qafiyə quruluşu, onun bölgüsü, onun belə deyək də, orada rədif varmı, bədii təsvir ifadə vasitələri, yəni bütün bunlar forma xüsusiyyətləridir. Amma mövzusu nədir, ideyası nədir, orada nədən bəhs olunur, bunlar da məzmun xüsusiyyətlərinə aiddir.